2019-2023-cü illərdə Sosial-İqtisadi İnkişaf Dövlət Proqramı çərçivəsində Respublika əhəmiyyətli Ucar Zərdə-Bağcabədə avtomobil yolunun yenidən qurulması işləri yekunlaşdırılıb. Adı çəkilən yol Ucar şəhərinin girişindən başlayaraq, 70 km sonra Ağcabədi şəhərinin cənubunda R18 Mingəçevir Bəhran Təpə avtomobil yoluna birləşir. Layihə üzrə mövcud yol oxu salınmaqla yolun 3-cü dərəcəli yol parametrlərindən 2-ci dərəcəli yol parametrlərinə təkmilləşdirilməsi işləri aparılıb. Layihəyə əsasən hər birinin eni 3,75 metr olmaqla, iki hərəkət zolağından ibarət olan yolun ümumi eni 15 metrdir. Yol yatağının qalınlığı ümumilikdə 90, asfalt beton örtüyü 3 lay olmaqla qalınlığı 27 cm təşkil edir. Ucar Zərdab Ağcabədi avtomobil yolu Respublikamızın regionları, o cümlədən Ucar, Zərdab, Ağcabədi rayonları arasında iqtisadi əlaqələrin nəqliyyat xərclərinin azaldılması baxımından mühüm əhəmiyyətə malikdir. Bütün bu xüsusiyyətlərlə yanaşı ölkəmizin ərazisindən keçən nəqliyyat dəhlizləri əlaqələndirməyə yardımcı olan yol olmaqla tranzit xidmətlərin səmərəliliyinin artırılmasında da bu yolun mühüm rolu var. Layihə çərçivəsində yol boyu 9 yeraltı keçid, 26 düzbucaqlı su keçidi, müxtəlif diametrlərə malik 74 su ötürücü boru və 30 avtobus dayanacağı inşa edilib. Bundan başqa uzunluqları 20 metrdən 175 metrə qədər dəyişən 1-4 aşırımlı 7 avtomobil körpüsünün inşası işləri də aparılaraq yekunlaşdırılıb.